Fövqəladə Hallar Nazirliyi 2 gün əvvəl Şirvan kollektorunda batan şəxsin meydinin tapılması barədə məlumat yayıb. İyunun 12-sində Baş Şirvan kollektorunun şəhər ərazisindən keçən hissəsində batdığı ehtimal olunan 1966-cı il təvəllüdlü Cavadov Təyyar Mir Həsənoğlunun axtarışları başa çatıb. Onun meyidi batdığı yerdən təqribən 30 kilometr aralı kiçik həcmli gəmlərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin dalğıc axtarış qrupu tərəfindən tapılaraq çıxarılıb və aidiyyəti üzrə təhvil verilib. Faktla bağlı araşdırma aparılır.